Dildə Akademiyasının dəyərli izləyiciləri, bu günlərim DİM 2025 Azərbaycan dili toplusundan sözün leksikası və qrammatik mənası mövzusunu işləyəcəyik. Sözlərdən biri irəli sürülən fikir, rəy mənasındadır. Müqavilə bir neçə dövlətin və ya bir neçə şəxs arasında olan imzalardır. Monoloq bir nəfərin öz-özünə danışmasıdır. Sonra münaqişə iki və ya daha artıq insanların qarşılıqlı dalaşmasıdır. Müşavirə və mülahizə qalır. Müşavirənin mənası da bir neçə nəfər toplanır və söhbət aparır. Doğru cavabımız mülahizədir. D variantı. Biri meşədə kiçik açıq sahə mənasındadır. Ada yarımada deyil, göl deyil, yamaç deyil. Meşədə açıq sahə tala. Uşaqlar. Biri köksdən yuxarı abidə mənasındadır. Postament, büst, heykəl, barelyev, büst. Ecazkar sözünə aid düzgün fikirləri müəyyən edin. Ecazkar köhnəlmiş söz deyil. Səs sözündən əvvəl işlənərək frazeoloji birləşmə yaradır. Ecazkar səs. Qəribə, möcüzəli mənasındadır. Sinonimi təvazökar sözdür. Xeyir. Omonim kimi işlənə bilər. Xeyir. Doğru cavab C. Nakam sözü ilə bağlı səhv fikirdir. Nakam sözü təhlükə mənalıdır. Bəli. Arxaizm deyil. Bəli. Sinonim yarada bilir. Sinonim yarada bilir. Bu qalsın. Homonim kimi işlənə bilmir. Leksik mənasına görə arzusuna çatmayan deməkdir. Düzdür. Deməli, homonim kimi işlənə bilmir. Sinonimlik yarada bilir. Sinonim yarada bilir. Düzdür. Homonim kimi işlənə bilmir. Düzdür. Sinonimlik yarada bilir. Səhvdir. Sinonimlik yarada bilmir. Mülahizə sözünün leksik mənası ilə bağlı səhv fikir. Tək mənalı deməli, sinonimi mübahisə sözdür. Fərziyyə sözü ilə sinonimdir. Fərziyyə etmək, nəsə bir fikir irəli sürmək, irəli sürülən fikir mənasındadır. Homonim yarada bilmir. Tək mənalıdır. Düzdür. Sinonim mülahizə ilə mübahisə eyni şey deyil. Qazan sözünün leksik mənası ilə bağlı səhv fikirdir. Gəlir sözü ilə sinonimdir. Homonim sözdür. Leksik mənasına görə nəyisə əldə edilməsi deməkdir. Çox mənalı sözdür. Antonimi zərər ziyan sözlərdir. Antonimi zərər ziyan sözdür. Bəli. Çox mənalı sözdür. Homonim sözdür. Qazanc. Amma uşaqlar, deməli, çox mənalı söz deyil. Möhtəşəm sözü ilə bağlı səhv fikir. Homonim ola bilmir. Düzdür. Müştək sözdür. Düzdür. Əzəmətli, möhtəşəm. Düzdür. Mötəbər sözü ilə antonimdir. Səhv. Hiddət sözünün leksik mənası ilə bağlı səhv fikri hər halda müəyyənləşdirin deyir. Köhnəlmiş sözdür. Xeyr. Homonim söz deyil. Bəli. Qəzəb sözü ilə sinonimdir. Hiddət düzdür. Tək mənalıdır. Düzdür. Müştək sözdür. Düzdür. Məxfi sözü ilə bağlı səhv fikri. Homonimlik yaratmır. Düzdür. Gizli sözü ilə məxfi insan, necə insan, gizli insan, necə insan. Deməli, məxfi, gizli. Sinonimli xəlvət sözü ilə antonim deyil. Çünki məxfi gizlidir. Xəlvət mənasında elə işlənir. Hansı sözün leksik mənası düzgün izah olunmayıb? Deməli, mətin. Uşaqlar, mətin sözü əslində bunu biraz daha böyük formada burada izah edeyim. Mətin sözünü biz paronim kimi də görürük. Ona görə bunun izahını verim. Biri var mətin, biri var mətin. Yəni, bir sözə, bir hərfinə görə fərqlənən sözlərdir ki, bunları biz homonim hesab etmirik. Mətin hər hansı bir mövzunun hissəsidir. Mətin isə ilə olan davamlı, dözümlü mənasında verilib. Yəni, burada düzdür, yekdillik, birillik, mütəşəkkillik düzdür. Lətafət, incəlik, zəriflik düzdür.
Aforizm, yığcam və dolğun mənalı ifadə düzdür. Abstrakt, konkret izahı olan. Xeyr, səhvdir. Bir dəqiqə, abstraktda qalmışdıq. D variantı. Hansı sözün leksik mənası düzgün izah olunmuşdur? Lətafət, incəlik, zəriflik düzdür. Qafiyə yaxın mənalı sözlər. Homonim, yazılışı müxtəlif, mənası eyni olan. Xeyr, yazılışı eyni, mənası müxtəlif olan. Yazılışı müxtəlif, mənası eyni olan sözlər sinonimlərdir. Mətn, hər hansı bir əsərdən parça, bu iynəli olmayandır. Təvazökar, lovğa, özündən razı, xeyr əksinə. Qafiyə, qafiyə yaxın mənalı söz deyil. Doğru cavab A. Məna baxımından məntiqi ardıcıllığı gözləməklə cərgəni tamamlayın. Şanlı, şöfqətli, şöhrətli, şərafətli, lətafətli, heysiyyətli, həyalı, şəxsiyyətli, lətafətli deyil, həyalı deyil, heysiyyətli deyil, şərafətlidir. Hansı sözün mənası düzgün izah olunmayıb? Astroloq, göy cisimlər haqqında elm. Astrologiya. Astroloq göy cisimlər haqqında elm deyil. Uşaqlar, astrologiyadır göy cisimlər haqqında elm. Astroloq onu göy cisimlərini öyrənən insana deyilir. Təkəbbürlü, lovğa düzdür. Abzas, mətn bir səsdən başqasının başına qədər olması düzdür. Dinar, qədim, pil vahidi düzdür. Mətn yazılı, nitqin bir parçası düzdür. Mükalimə, sözünün leksik mənası ilə bağlı doğru fikirdir. Malikanə, xeyr. Münaqişə, xeyr. İki şəxs arasında, deməli, incəlik, zəriflik deyil, münaqişə deyil, malikanə deyil. İki şəxsin əməkdaşlığı, iki şəxs arasında söhbət. Mükalimə etmək iki şəxs arasındakı söhbətdir. Tənə sözünün leksik mənası ilə bağlı doğru fikirdir. Tənə, danlaq, məzəmət deməkdir. Doğru cavab B variantı. Birinin leksik mənası düzgün göstərilməmişdir. Deməli, etiket, malın, eksponatın və s. üstünə yapışdırılan, üzərində onun adı olan yarlıq düzdür. Flora, hər hansı bir yerin və ekoloji dövrün bitki aləmi düzdür. Fauna isə heyvanlar aləmidir. Ezamiyyət, məzuniyyətə çıxaraq istirahət etmək, xeyr. Əmlak, mülklər, torpaq, əkin yeri, malikəni və düzdür. Etina, artıq diqqət yetirmə düzdür. Ezamiyyət, harasa başqa bir iş yerindən başqa bir şəhərə göndərilmədir. Birində açıq sözünün mənası ilə cümlədə işlənmə arasında uyğunsuz var. Uşaqlar, bunu ən rahat tapmaq yolu, bu hissəni götürün, buradakı açığın yerinə qoyun. Qızının açıq sarı saçları vardı. Azaltma mənasında düzdür. Qapalı olmayan, açıq pəncərədən ətrafı seyr edirdi, düzdür. Gizli olmayan, səhər saatlarında bu yol açıq olur. Müdafiəsiz, cəbhənin açıq yerlərində qüvvə göndərmək lazımdır. Sahibsiz, idarəmizdə 3 açıq yer var. Səhər saatlarında bu yol açıq olur. Yəni ki, burada gizli olmayan yox, açıq mənasındadır. Qapalı olmayan mənasındadır. Birinin dünya sözünün mənası ilə cümlədə işlənməsi arasında uyğunsuzluq vardır. Gətirmək, tazə üslub gərəkdir. Köhnə dünyaya ictimai quruluş düzdür. Hər ürəyin öz dünyası, bir saadəti arzular. İnsanların gəncin əlini sıxarkən elə bil onun dünyası dəyişirdi. İnsanların düzdür. Bütün dünyanı gəzsən, yenə də belə ad tapa bilməzsən. Bütün aləm mənasında düzdür. Dünya yığılsa da dediyindən dönəndir, düzdür. Silogizmə əsasən nöqtələrin yerinə uyğun fikri müəyyən edin. Birinci hökm. Leksik mənası olan sözün qrammatik mənası da var. Vətən sözünün leksik mənası var. Nəticədə vətən sözünün həm də qrammatik mənası vardır. Limon və liman sözlərinin leksik xüsusiyyəti ilə bağlı düzgün fikirləri seçin. Yəni, ortaq fikir kimi seçməliyim məncə. Leksik və qrammatik mənası var, düzdür. Sözlərin biri arxaikləşmişdir, xeyr. Sözlərdən bir əşyanın adını, digər əlamətini bildirir. Əsas nitq hissəsidir, bəli.
Cavab 1, 4. İkisi də çox mənalıdır. Xeyr. Daha sonra biri torpaq, ağac və daşdan düzəldilmiş qədim süni təpə mənasındadır. Deməli, bu kurqandır. Bunlardan biri yeraltı qəbir mənasındadır. Sərdabə. Biri qədim şəhər hasarları üzərində tikilən müşahidə yeri mənasındadır. Biri qədim şəhər hasarları üzərində tikilən müşahidə yeri mənasındadır. Bürc. Biri çətin dağ zirvəyə çıxan adam mənasındadır. Alpinist. Biri hərbiçilərin bayram şərəfinə təntənəli keçidi mənasındadır. Parad. Bir dəqiqə uşaqlar, parad. Biri öz fikirlərini sübut etməyə çalışan insanlar arasında başlayan bəs mənasındadır. Mübahisə. Birini müəyyən bir işlə əlaqədar səfərə yönləndirməsi ezamiyyət, obyekt dediyim söz. Təvazökar sözünün leksik xüsusiyyətləri ilə bağlı düzgün cavabı tapan təvazökar insan köhnəlmiş sözdür. Xeyr, antonimi lavğa sözdür. Ola bilər, çox mənalıdır. Xeyr, təcavüzkar sözü ilə əlaqəsi yoxdur. Xeyr, omonim kimi işlənə bilər. Xeyr. Mənfəət sözünün leksik xüsusiyyəti ilə bağlı düzgün fikir. Mənfəət. Antonimi zərər ziyan sözdür. Bəli. Leksik mənası fayda qazancdır. Bəli. Deməli, termin kimi işlənmir. Bəli. 2, 4, 5. Topçularımızın atdığı mərmi düşmən cəbhəsini yerlə yeksan etmişdir. Cümləsində altına xətt çəkilmiş ifadənin leksik mənası nədir? Yerlə yeksan etmək, darmadağın etmək. Nailiyyət sözünün leksik xüsusiyyəti ilə bağlı səhv fikir, tək mənalı sözdür. Düzdür, omonim yoxdur, düzdür. Leksik mənasına yoxdur, müvəqqətiyyət, düzdür. Antonimi qalibiyyət sözdür, xeyr, səhvdir. Qalibiyyət sözünün leksik xüsusiyyəti ilə bağlı düzgün fikir. Köhnəlmiş sözdür, xeyr, sinonimi var. Deməli, sinonimi var, bəli. Qalibiyyət, o müvəqqətiyyət mənasında ola bilər. İkini götürür, qabiliyyət. Qalibiyyətlə qabiliyyətin əlaqəsi yoxdur, sinonim deyil. Deməli, 1 götürmürük, A variantı gedir. 5-i götürmürük, D variantı gedir. 2-ni götürürük, E variantı gedir. Amonim kimi müstəqil leksik mənaya malikdir. Bəli. Antonimi var. Bəli. Bir dəqiqə, omonim kimi işlənə bilər. Xeyr. İndi qabiliyyət sözünü. Qabiliyyət sözünü səhv fikir tapırıq. Leksik mənası bacarıq deməkdir. Doğrudur. Köhnəlmiş sözdür. Xeyr. Sinonimi yoxdur. Omonim kimi işlənə bilmir. Qalibiyyət sözü ilə antonimdir. Xeyr. Deməli, 1-i götürmürük deyə D variantı çıxır, E variantı çıxır, C variantı çıxır. 2, 5. Omonim kimi işlənə bilmir. Doğrudur. Sinonim yoxdur. Yanlış fikirdir. Doğru cavab B variantıdır. Ədalət sözünün leksik xüsusiyyəti ilə bağlı səhvi müəyyən edin. Ədalət. Ümüşrək sözdür. Bəli. Antonim ətalət sözdür. Təkmənalı sözdür. Bəli. Omonim kimi işlənə bilmir. Sinonimi var. Bəli. Ətalət sözü ilə omonimdir. Xeyr. İstehza. Təkmənalıdır. Bəli. Antonimi yoxdur. Bəli. Sinonim rişxətdir. Bəli. Köhnəlmiş sözdür. Xeyr. Maarif sözünün leksik xüsusiyyəti ilə bağlı fikirləridən biri səhvdir. Maarif. Deməli, savadsız, biliksiz sözləri ilə amonimdir. Antonimdir. Omonim söz deyil. Bəli, leksik mənasında bilik vermə, təhsil, savadlandırma deməkdir. Düzdür, düzdür. Köhnəlmiş söz deyil. Düzdür, tək mənalı sözdür. Düzdür. Savadsız, biliksiz sözləri ilə antonimdir. Xeyr. Marif nə? Marif isimdir. Savadsız, biliksiz sifətdir. Tənə sözünün leksik xüsusiyyətləri ilə bağlı fikirlərin biri səhvdir. Tənə etmək. Omonim kimi işlənə bilmir. Deməli, doğrudur.
Danlıq məzəmmət sözlərinə yaxın mənalıdır, düzdür. Tək mənalı söz düzdür. Antonimi var, düzdür. Cəza, qəzəb sözləri, əzab sözlərinin amonimdir, xeyr, yanlış fikirdir. Lətafət sözünün mənası və bağlı səhv fikir, leksik xüsusiyyətinin tək mənalı sözdür, köhnəlmiş sözdür. Xeyr, B variantıdır. B variantıdır. Məlumat sözünün leksik xüsusiyyəti ilə bağlı səhv fikri müəyyən edin. Məlumat sözünün leksik xüsusiyyəti ilə bağlı səhv fikri müəyyən edin. Məlumat. Leksik və qrammatik mənaya malikdir, düzdür. Termin kimi işlənə bilmir, omonimdir, düzdür. Sinonimi əhvalat, sərgüzəşt sözdür. Məlumat vermək, məlumat danışmaq, əhvalat danışmaq, sərgüzəşt. Antonim yoxdur, düzdür. Termin kimi işlənə bilmir, düzdür. B variantı. 41. Səhv fikirlərini müəyyən edin. Leksik mənasına görə gücsüz deməkdir. 2 düzdür deyə 2 olan bütün variantları çıxırıq. Omonim söz deyil. 4-ə baxaq. Antonimi yoxdur, antonimi var. Tək mənalı, leksik mənasına tək mənalı sözdür, xeyr. Cavab doğru, cavab D variantı. Bunlardan biri xərclənən vəsait deməkdir. İstehlakçı deyil, malikanə deyil, əmlək deyil. Mədaxil, məxaric. Mədaxil daxil olanda məxaric xərclənən vəsaitdir. Hansı sözün leksik mənası düzgün göstərilməyib? Baxın uşaqlar, yenə bu iki söz burada verilib. Bunlar paronimdir və düzgündür hər ikisi. Müsahibə bəhs sözündəndir, höcətləşmə mənasındadır. Niskil, ürəkdə qalan məmnuniyyətsizlik, hiss, qüssə. Güney, cənub, gün düşən yer. Doğrudur, müsahibə bəhs sözündədir, höcətləşmə demək deyil. Hansı sözün mənası düzgün göstərilməyib? Ötürü, səbəb, məqsəd qoşması üçün qoşmasının sinonimdir. Səndən ötürü, sənin üçün. Turizm, istirahət və ya tanışlıq məqsədi ilə səyahət, düzdür. Təcavüzkar, qəsbkar, başqasının torpağına düşən, düzdür. Ötəri, səthi, gözücü, düzdür. Tərənnüm, həm müsbət, həm mənfi cəhətləri göstərmək. Xeyr, tərənnüm ancaq müsbət olur. Hansı bənddə stenografiya sözünün leksik mənası düzgün göstərilmişdir? Stenografiya deməli işarələrlə sözləri surətlə yazmaq. Hansı bənddə təəssürat sözünün leksik mənası düzgün göstərilmişdir? Əşya və hadisələrin insan şuurunda buraxdığı iz, təəssüf keçirmə, hadisənin baş vermə, ardıcıllığın nöqsanları, sadalama, hadisənin obyektə münasibəti. Cavab A variantı. Uşaqlar, A variantı. Sözlərdən birinin leksik mənası düzgün göstərilməmişdir. Meyar, bir şeyi qiymətləndirmək və ya təsnifat etmək üçün əsas əlamət ölçü, düzdür. Məsələn, qiymətləndirmə meyarı, rubrika, kitab, qəzet və jurnallarda təkrar olan başlıq bölmə, düzdür. Eksponat, sərgilənən, nümayiş etdirilən əşya, düzdür. Labirint, dolanbaz və ya dolaşıq yolları olan tikili, düzdür. Flora, hər hansı bir heyvan, ərazinin heyvan aləmi faunadır. Flora bitki aləmidir. Metonimiya sözünün leksik izahı ilə bağlı səhv fikir. Arxaizm deyil, bəli. Termindir, bəli. Tək mənalı sözdür, bəli. Antonimi yoxdur. Köçürmək, metonimiya ad dəyişmə deməkdir. Köçürmək yox. Köçürmə metafordur. Güney sözünün leksik söz izahı ilə bağlı səhv fikir. Quzey sözünə antonimdir, düzdür. Şərq sözünə sinonimlik yaradır. Leksik mənasına görə günəş işığı düşən tərəf deməkdir, düzdür. Tək mənalı sözdür, düzdür. Omonim kimi işlənir, düzdür. Şərq sözünə sinonimlik yaratmır. Quzey sözü, şimal sözü, şimal gün düşən yer. Deməli, ümüştək sözdür, düzdür. Tək mənalı sözdür, düzdür. Antonimi xeyr var, güney sözdür. Bu qədər. Uşaqlar, izahların davamını istəyirsinizsə, şərh bölməsində qeyd edə bilərsiniz. Dərslərimizə qoşulmaq üçün isə 050 837 89 78 nömrəsindən əlaqə saxlayıb dərslər haqqında ətraflı məlumat ala bilərsiniz.